Çağdaş dövrdə tələbələrin nəzəri biliklərini praktikada tətbiq etməyə, onların təhsili sosial biznes layihələrini həyata keçirməyə, o cümlədən azad sahibkarlığı təbliğ etməklə öz arzularını reallaşdırmağa kömək eləyən bir neçə proqram var ki, bunlardan da biri məhz Enactus proqramıdır. Hansı ki, Naxçıvan Dövlət Universitetinin Enactus komandası bu proqram üzrə ölkəmizdə təşkil olunan Enactus onlayn sahibkarlıq müsabiqəsinin qalibi olub. Hər vaxtınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Çağdaş təhsil verilişinin növbəti buraxışında xoş gördük hər birinizi. Verilişimizin bu dəfəki mövzusu Enactus proqramı və Naxçıvan Dövlət Universitetinin bu dəfəki uğurundan bəhs edəcəyik. Təbii ki, qonaqlarımız var. Elə qonaqlarımız Naxçıvan Dövlət Universitetinin müəllim və tələbə heyətidir. İstərdim onları sizə təqdim edeyim. Əşrəf Ələkbərov, İqtisadiyyat və İdarə Etmə Fakültəsinin dekanı. Ülvi Baxışlı, Naxçıvan Dövlət Universitetinin müəllimi. Eyni zamanda tələbələrimiz buradadır və onları da verilişimizin gedişatında tanıyacaq. Əşrəf müəllim, ilk olaraq elə sizinlə başlamaq istəyirəm. Bizə maraqlıdır, Enactus tam olaraq nə deməkdir, yəni özündə hansı məsələləri cəmləşdirir və Naxçıvan Dövlət Universitetində bu proqram nə zamandan bəri var? Enactus ilk olaraq 1975-ci ildə Amerika Birləşmiş Ştatları Universitetləri arasında təşkil olunmuşdur. Enactus'da əsas məqsəd, qeyd etdiyiniz kimi, tələbələrin, gənclərin asılı vaxtların səmərəli təşkili, gənclərdə biznes xüsusiyyətlərinin aşılanması, komanda ilə işləmək, öz liderlik xüsusiyyətlərini, bacarıqlarını üzə çıxarmaqları özündə formalaşdırır. Enactus həm də eyni zamanda iqtisadiyyatın inkişaf etdirilməsində gənclərin potensialından daha yaxından istifadə etməkdir. Enactus komandaları əsasən universitetlər, kollecələr arasında formalaşır. Bildiyimiz kimi, dünyada vahid bir universitet modeli olmadığı kimi, Enactus-un da vahid formalaşma metodu yoxdur. Yəni, hər universitet, hər bir kollec öz xüsusiyyətinə görə müxtəlif fakültələrdən ibarət komandanı təşkil edir. Hər bir ölkədə Enactus milli çempionatları keçirilir və sonda hər il Enactus üzrə dünya çempionatı keçirilir. Qeyd etdiyimiz kimi, Enactus daha çox sahibkarlıq, biznes, gənclərə indən bu mühitə alışdırma, öz gələcək seçimlərini etməkdə köməklik göstərməkdir. Enactus layihələrində əsas məqsəd ətraf mühiti qorumaq, həmin layihədə biznes sahibkarlıq xüsusiyyətləri olmaq, bir də hədəf auditoriya, yəni bu layihənin sosiallığı olmalıdır. Tək burada komanda üzvlərinin qazandığı gəlirdən yox, onların hədəf auditoriya seçdiyi kimi cəmiyyətin hansısa üzvlərinə qazandığı gəlirdən bəhs edilir. Bundan başqa, bildiyimiz kimi, Birləşmiş Millətlər Təşkilatının inkişaf hədəfləri var. Və bu layihələrdə də həmin inkişaf hədəflərinə uyğun gəlməlidir. Deyək ki, burada gender bərabərliyi olmalıdır, davamlı iqtisadi inkişaf olmalıdır, dayanıqlı iqtisadi inkişaf olmalıdır, hədəf auditoriya qeyd etdiyiniz kimi bu sizin layihədən bəhrələnməlidir. Azərbaycanda Enactus hərəkatına 2005-ci ildən qoşulmuşdur və Naxçıvan Dövlət Universitetində də Enactus fəaliyyəti 2008-ci ildən yaranmışdır. Yarandığı qısa müddətdə 2009-cu ildə artıq bizim universitetin Enactus komandası Azərbaycan üçüncüsü olmuşdur. Bundan sonra 2010-cu və 11-ci ildə ard-arda olaraq Naxçıvan Dövlət Universitetinin Enactus komandası ölkə üzrə milli çempionatın qalibi olmuşdur. Və buna müvafiq olaraq da 2010-cu ildə ölkəmizi Amerika Birləşmiş Ştatlarında Los Angeles-də uğurla təmsil etmişdi. 2011-ci ildə isə Malayziyada keçirilən çempionatda ölkəmizi yenə də uğurla göstərmişdir. Bundan başqa ölkə üzrə 2-ci, 3-cü yerlərimizdə olmuşdu müxtəlif illərdə və nəhayət 2014-cü ildə yenə də ölkə üzrə bizim universitetin komandası qalib oldu. Və bu dəfə də Çində Azərbaycanı uğurla təmsil etdi. Aydın. Bu dəfəki təşkil olunan 2021 Enactus yaz məktəbi çərçivəsində Enactus onlayn sahibkarlıq müsabiqəsi keçirildi. Və bu müsabiqədə də bizim universitetin komandası uğurla çıxış etdi. Pandemiya şərtlərinə uyğun olaraq bu, bildiyimiz kimi, onlayn şəkildə həyata keçirildi və burada 19 ali məktəbin komandası iştirak edirdi. Və bu 19 ali məktəbin komandası arasında bizim universitetimiz müstəqil müsiflət həyətindən bunlar hansı ki, müxtəlif sahədə çalışan çox tanınmış Azərbaycan üzrə ekspertlərdir və bunlar tərəfindən yenə bizim layihəmiz 2021 yaz məktəbi çərçivəsində onlayn sahibkarlıq müsabiqəsinin qalibi oldu. Aydındır, Ülvi müəllim, sizinlə davam eləmək istəyirəm. Enactus proqramının Naxçıvan Dövlət Universitetinin bir imic kimi tanınmasında, yəni beynəlxalq təhsil platformasında bir imic kimi öz adından söz etdirməsində əhəmiyyəti nədən ibarətdir? Enactus kifayət qədər qlobal bir platformadır, hansı ki, burada dünya universitetlərinin bir çoxu və dünya tələbə kontingentinin böyük əhəmiyyətli hissəsi iştirak edir. Yəni, ümumi götürdükdə dünyada 50-dən artıq dövlətin qoşulduğu, 12 minlən artıq universitetin qoşulduğu, eyni zamanda 72 minlən artıq tələbə
kontingentinin koşulduğu bir platformadır ve bu kimi platformalarda iştirak ümumiyyətlə universitetlerin imidi üçün, regionun, ölkənin imidi üçün kifayət qədər yəni müsbət bir haldır. Qeyd etmək istərdim ki, ölkə miqyasında keçirilən çempionatlarda universitetimizin təmsili, universitetimizlə bağlı orada müxtəlif nümunələrin, müxtəlif universitet təmsil edən eksponatların göstərilməsi, universitetin elmi potensialının, universitetin tələbə potensialının nümayiş etdirilməsi, universitet imici baxımından ölkə səviyyəsində kifayət qədər mütərəqqi bir haldır. Eyni zamanda qeyd etmək istərdim ki, Əşrəf mənim də qeyd etdiyi kimi, Naxçıvan Dövlət Universitetinin Enaktus komandası Azərbaycan Enaktus tarixində yeganə universitetdir ki, 3 dəfə yəni ölkə birincisi olaraq dünya miqyasında universitetimizi, ölkəmizi, regionumuzu təmsil etmişdir. Mənim özüm də bu dünya çempionatının iştirakçılarından biri kimi qeyd etmək istərdim ki, dünya çempionatlarının iştirak zamanı həmin universitetin, həmin regionun, həmin ölkənin tanıdılması, onun imicinin formalaşdırılması baxımından mühüm bir addımdır. Belə ki, hər bir dünya çempionatından əvvəl ilk öncə həmin universitetlərin və həmin ölkələrin tanıtım mərasimləri keçirilir, tanıtım günləri keçirilir. Həmin tanıtım günləri zamanı həmin universitetlərin, həmin regionun, həmin ölkənin müxtəlif maddi mədəniyyət nümunələri, müxtəlif folklor nümunələri, müxtəlif onunla bağlı olan mühüm əlamətlər nümayiş etdirilir. Biz də 2011-ci ildə Malaziyanın Kuala Lumpur şəhərində keçirilən çempionatda ölkəmizi bu baxımdan kifayət qədər yaxşı təmsil etdik. Orada ölkəmizlə bağlı müxtəlif dillərə tərcümə olunmuş broşurlar nəşr edilmişdi. Eyni zamanda video roliklər hazırlanmışdı. Eyni zamanda müxtəlif folklor nümunələrimizi təmsil edən, misal üçün Naxçıvan regionuna xas olan bir şəhrü yallısının orada nümayişi təşkil olundu və əcnəbilər tərəfindən, digər universitet tələbələri, digər ölkə vətəndaşları tərəfindən kifayət qədər maraqla qarşılandı və ümid edirəm ki, bu kimi tədbirlər universitetin eyni zamanda ölkənin imicinin formalaşmasında kifayət qədər mütərəqqi bir haldır və Enaktus çempionatında keçirilməsi düşünürəm ki, bizim universitetimiz ölkəmiz baxımından kifayət qədər tanıtımı baxımından, imicinin formalaşması baxımından yaxşı bir əlamət hadisədir. Eyni zamanda bütün bu dediklərimizi əsaslandıraraq Naxçıvan Dövlət Universitetinin Beynəlxalq Əlaqələr Şöbəsinin düşünülmüş məqsəd yönlü fəaliyyəti nəticəsində bugün universitetimiz regionda digər ölkələr miqyasında kifayət qədər nüfuza malik olan bir universitet timsalına çevrilmişdir. Bunun da nəticəsi olaraq mən getmək istərdim ki, bugün Naxçıvan Dövlət Universitetinə xarici əcnəbi tələbələrin axını kifayət qədər böyük sürətlə artır və bu il 2020-2021-ci tədris ilinin, akademik tədris ilinin əvvəlində rekord sayda ilk dəfə olaraq Naxçıvan Dövlət Universitetində 300 tələbədən artıq əcnəbi tələbə qəbul olunmuşdur ki, bu da bu düşünülmüş lazımlı strategiyanın düzgün icrasının nəticəsi kimi qiymətləndirilməlidir. Düşünürsünüzmü irəlidə həmin tələbələrin bu proqrama cəlb olunmasını? Əlbəttə ki, biz proqrama tələbələrin cəlbini ümumiyyətlə könüllü şəkildə həyata keçiririk və müxtəlif fakültələrdə, müxtəlif şöbələrdə tələbələrlə görüşlər təşkil edirik. Onları bu Enaktus proqramının mahiyyəti haqqında maarifləndiririk. Enaktus proqramının xüsusiyyətləri, orada tələbənin vəzifə və öhdəliklərini müəyyənləşdiririk. Tələbələrə açıq könüllü şəkildə elan edirik. Hər bir tələbə bu layihədə könüllü iştirak edə bilər. Burada əcnəbi və yaxud da yerli tələbə olmağına asılı olmayaraq. Növbəti mərhələdə həmin tələbələri biz öz təlimlərimizə dəvət edirik. Təlimlərimizdə onlara müəyyən məsələləri izah edirik. Onlarla qarşılıqlı söhbət əsnasında onların hansı potensialda olmağı, onların bizim işimizə nə qədər yararlı olmağı və eyni zamanda onların Enaktus Naxçıvan Dövlət Universiteti komandası üçün nə qədər xeyir verə biləcəyini müəyyənləşdirib onları komandaya cəlb edirik. Əşrəf müəllim, əlavə eləmək istəyirsiniz bu gün? Müəllim qeyd etdi. Tək Enaktus proqram layihəsi çərçivəsində yox, universitetdə, Naxçıvan Dövlət Universitetində keçirilən bütün layihələrdə əcnəbi tələbələrin iştirakı şərait yaradılır. İdman yarışları olsun, müxtəlif elm yarışları olsun, müxtəlif deyək ki, bu yaxınlarda Nizami Gəncəvinin yubileyinə bağlı keçən tədbirlər olsun, sırf əcnəbi tələbələrin ifasında Nizami Gəncəvinin əsərləri ifa olundu. Yəni, əcnəbi tələbələr tək bizim Enaktus komandasında yox, bütün universitetin layihələrində aktiv fəal iştirak edir. Onların sayının artması onların bu proqrama qoşulmasını da şərtləndirir. Əlbəttə, onlardan hamısından istifadə edir. Çünki burada dil bacarıqları var, başqa regiondan gəlir, bizim bilmədiyimiz, deyək ki, onların bildikləri və bir şeylər var, onlardan səmərəli istifadə edirik. Fərqli fikirlər, əlbəttə, fərqli fikirlər meydana çıxır, fərqli meyarlar olur. Və onların da gücündən istifadə edirik. Məhz Ülvi müəllim qeyd etdi, o Enaktusun dünya arenalarında iştirakı, orada Naxçıvan Dövlət Universiteti haqqında tanıtılmanın olması, Naxçıvanın qədim tarixi haqqında məlumatların verilməsi məhz elə həmin ölkələrdə olan tələbələrdə belə bir maraq yaradır. Və bunun nəticəsində də... Və həmin proqramlar nəticəsində bəli, onda Naxçıvan Dövlət Universitetində daha da üst tutmağa
həvəslənirlər. Əlbəttə, nə qədər çox tanıda bilsək, nə qədər universitetimizi təbliğ edə bilsək, bir o qədər bizim üçün daha səmərəli olar. Eyni zamanda qeyd etmək istərdim ki, yəni bu Enactus milli yarışında və yaxud da Enactus dünya çempionatında sponsor və bu kampaniyaya dəstək olan şirkətlər olur. Bu sponsor şirkətlərdə dünya miqyasında kifayət qədər nüfuzlu, kifayət qədər yəni güclü brendlərin nümayəndələri olur. Belə ki, biz Enactus Dünya Çempionatının rəsmi sponsorları kimi qeyd edə bilərik, Walmart, sonra bu Ferrari şirkəti, sonra Petroleum dünyada tanınan bu şirkətlərin təmsilçilərinin orada olmağı, bu şirkətlərin universitet haqqında, ölkəmiz haqqında hansısa məlumatlarını əldə etməyi, mən düşünürəm ki, universitetin reklamı və yaxud da eyni zamanda imici baxımından kifayət qədər yaxşı bir haldır. Çünki gələcək əməkdaşlıq baxımından, ölkə haqqında hansısa təsəvvürlərin yaranmağı, burada hansısa bir əməkdaşlığın reallaşdırılması baxımından kifayət qədər mütərəqqi bir haldır bu. Mən tələbələrimizə dönmək istəyirəm. Bu istiqamətdə keçirilən son müsabiqənin qalibi olmuşuz və bizə maraqlıdır ki, müsabiqəyə təqdim etdiyiniz layihə nə idi, yəni adı nə idi və məqsədi nədən ibarət idi? Buyurun. Enactus komandasının kapitanı, İqtisadiyyat və İdarəetmə Fakültəsinin mühasibə çot və aidiyyat ixtisasının 4-cü kurs tələbəsi Rızayev Mahmud. Bizim təqdim etdiyimiz layihə West Will Be Best adlanırdı və biz bu layihəyə 2019-cu ildə start vermişdik fakültə dekanımız Əşrəf müəllimin rəhbərliyi ilə. Deməli, layihənin məğzi bundan ibarətdir ki, biz bir qrup, komandamızın bir qrup tələbəsi Naxçıvan Muxtar Respublikasında ümumiyyətlə fəaliyyət göstərən mebel və tikiş fabriklərindən istehsaldan sonra artıq qalan tullantını toplayırlar və daha sonra bizim digər bir komandanın bir qrup üzvü rayonlarda qeydiyyat aparıbdır. Yəni, kəndləri rayondakı şəhərləri gəzərək qeydiyyat aparıb və əl bacarığı olan şəxslərin qeydiyyatını aparıb. Hansı ki, bu şəxslər az gəlirlidir və artıq bir işə ehtiyacı var, gəlirə ehtiyacı vardır və biz bu tullantıları onlara təmin edirik. Onlar da öz növbəsində bu tullantılardan geri dönüşüm eləyərək yeni məhsullar hazırlayırlar. Bu məhsullar yəni müxtəlifdir. Oyuncaqlar ola bilər, gündəlik istifadə etdiyimiz əşyalar ola bilər, çəngəl, qaşıq kimi. Bir çox məhsul vardı və biz bu hazırlanan, tullantılardan hazırlanan yeni məhsulu satışını həyata keçirdirik sonraki mərhələdə. Nəyə görə birdən-birə ortalığa çıxdı bu layihə və hazırlanma müddəti nə qədər çəkdi, icrası? Deməli, mən İqtisadiyyat və İdarəetmə Fakültəsi İqtisadiyyat İxtisası 4-cü kurs tələbəsi Hüseynli Kamil. Deməli, əvvəl onu qeyd etmək istəyərim ki, dünya səviyyəsində tullantı məhsullarından yenidən istifadə olunması, onların istehsal prosesində yenidən cəlb edilməsi və yeni məhsul növlərinin hazırlanması, deməli, ərsəyə gətirilməsi nəinki ölkəmizdə, həm də dünya səviyyəsində aktual bir mövzudur. Və bizim komandamız ümumiyyətlə müntəzəm olaraq diskusiyalar keçirirdi bu mövzulərə qədər və həmişə çalışırdıq ki, necə bir layihə eləyək ki, həm özümüz xeyir götürək, həm ölkənin iqtisadiyyatında xeyir versin və belə bir nəticəyə gəldik ki, məhz biz də bu mövzuya toxunaq və biz də yenidən tullantıların istifadə olunmasından ərsəyə gələn məhsulların satışını və bunların ələ gələndirilməsində rol oynayaq. Və beləliklə bu qərara gəldik və bundan sonra hazırlıq prosesimiz necə getdi? Deməli, müəyyən qruplara bölündük və artıq müəyyən müəssisələrlə danışıq aparmağa başladıq. Çox sağ olsunlar, onlar da bizi əlboş ötürmədilər, həmişə bizi istədiyimiz məlumatlarla təmin elədilər. O istehsal prosesində iştirak etdik, gördük ki, necə məhsullar artıq qalır və necə tullantı olaraq yəni onlar atılırlar və biz də bunlardan bizə verdilər onlar bu məhsulları və eyni zamanda bununla paralel olaraq biz sorğular keçirirdik müntəzəm olaraq rayonlarda, şəhərimizin özündə və görürdük ki, həqiqətən də əmək qabiliyyəti olan, istehsal vasitələri olan, lakin xam malı olmayan bir çox vətəndaşımız mövcuddur və biz bunlarla əlaqə saxlayırdıq və nəticədə sonda bunlar arasında əlaqələndirici rol oynayaraq aldığımız tullantı məhsullarını onlara deməli çatdırdıq komanda üzvlərimiz vasitəsilə və onlar da öz istehsal vasitələri vasitəsilə bunun ərsəyə gətirdilər, müxtəlif növ məhsullar istehsal etdilər və bunun satışına da eyni zamanda biz komanda üzvlərimiz olaraq kömək elədik və beləliklə deməli nəticə olaraq belə bizim West Will Be Best layihəmiz ərsəyə gəldi.
Daha çox hansı tullantılardan istifadə edirdiniz? Yəni, sənətkarlara hansı tullantılar həvalə olunurdu və onlar da onun əsasında işləyirdilər? Deməli, biz daha çox ölkəmizdə fəaliyyət göstərən tikiş fabriklərində və mebel sexlərində və eyni zamanda kiçik fərdi sexləri üst tutduq və daha çox biz taxta məhsullarına, parça məhsullarının tullantılarından istifadə edirdik. Çünki həqiqətən də taxta oduncaq ehtiyacı ümumiyyətlə ölkəmiz üçün çox əhəmiyyətli bir ünsürdür. Yerləşdirilmiş coğrafi zonadan da asılı olaraq meşə ehtiyatlarımız, meşə landşaftımız azdır. Yəni, ümumiyyətlə adam başına düşən meşə ehtiyatları dünya göstəricilərinə görə 5 dəfə azdır Azərbaycanda və biz oduncağımızı xarici ölkələrdən ixal yolu ilə əldə edirik və nəticədə yaranan tullantılar da əslində qalsa dediyim kimi bir növü bu da kifayət qədər ucuz bir proses olmadığına görə, yəni zərər verir əslində qalsa bir növü. Biz də bu tullantıları yenidən istifadə edərək başqa məhsul növlərinin yaranmasına, onların satışından gəlir əldə edilməsi nəticəsində deməli nisbətən də olsa məşğulluğun təmin olunmasına və ölkənin iqtisadi inkişafına dolayısıyla da olsa təsir göstərdik yəni bu yolundan. Daha çox parça və taxta məhsullarına. Komanda neçə nəfərdən ibarət idi və sənətkarları tapmaq üçün necə bölünürdünüz? Mən İqtisadiyyat və İdarə Etmə Fakültəsi Mühasibə Çatı və A4 İxtisası 4-cü kurs tələbəsi Şərifova seçinəm. Deməli, bizim komanda ümumi olaraq 16 nəfərdən ibarət idi və Enaktus layihəsinin ümumiyyətlə əsas tələblərindən biri hədəf auditoriyasının olmasıdır və burada məqsəd hədəf auditoriyasının faydalanmasıdır. Bizim layihədə hədəf auditoriyası olaraq dərzilər, dülgərlər, əl bacarığı olan gənclər, sağlamlıq imkanı məhdud olan, lakin əl bacarığı olan insanlar və yaxud da istehsal edən, lakin satış imkanı olmayan insanlar idi. Buna görə də biz həmin şəxsləri tapmaq üçün ilk öncə öz komanda yoldaşlarımız, sonra da digər fakültələrdən olan gənclər bizə kömək oldu. Bundan əlavə bizim universitetdə də istedadlı tələbələr var, əl bacarıq olan tələbələr var və həmçinin sosial xidmət mərkəzində də bu əşyaların, bu əl bacarıq olan insanların hazırladıqları məişət əşyalarının satılması üçün xidmət göstərilir orada. Hətta orada universitetdə belə bir güşə də var, texnoloji mərkəzdə. Eynən, orada sərgilənirmi o əl işləri həm də? Bəli, eynən. Aydındır. Bəs satışlar necə həyata keçirilirdi? Yəni, sənətkarlar deyək ki, işlədikləri məhsulları bitirdikləri zaman sizə xəbər edirdi, siz də götürürdünüz və satışı həyata keçirirdiniz? Festivallar olurdu, müxtəlif sərgilər olurdu. Biz həmin əşyaların satışını orada həyata keçirdik və yaxud da belə bir mağazalarda təqdim edirdik. Onlar bunun satışını həyata keçirirdi. Aydındır. Sizin fikirlərinizi alaq. Burada bir məsələ də ortaya çıxır. Gəlirlərin bölüşdürülməsi məsələsi. Bu necə tənzimlənirdi öz aranızda? İqtisadiyyat və İqtisadiyyat Etmə Fakültəsinin menecment ixtisası 2-ci kurs üzrə təhsil alıram. Adım Cəfərli Səkinə. Layihədə sadəcə 10% özümüz üçün gəlir oldu. Deməli, nəqliyyat xərclərimiz və digər başqa xərclər üçün xərclənirdi bunlar. Digər sahibkarlar isə 90% gələn gəlirin 90%-ni sahibkarlar götürürdü. Tələbələrimizdən bir daha soruşmaq istəyirəm. Qarşıda hər hansı bir plan dayanırmı bu işlə əlaqədar olaraq? Bizim universitet bu ildə təmsil olunacaqdır Enaktus layihəsində və bizim təqdim edəcəyimiz yeni ideyalarımız vardı və bu yeni ideyalarla yanaşı eyni ilə 2019-cu ildə fəaliyyət göstərən bu layihəmizi də təqdim edəcəyik. Təbii ki, biz bura yeni innovasiyalar, yeni ideyalar əlavə edərək elə yarışa qatılacaq. Növbəti mərhələdə hansı proseslər gözləyir? Bir daha yenidənmi ölkə birinciliyi keçiriləcək, yoxsa necə? Deməli, milli yarış baş tutduqdan sonra qaliblər elan olunur ilk 3 yer. Birinci yer isə ölkəni beynəlxalq yarışda təmsil eləyəcəkdir. Əşəf müəllim, mən bir məsələni də qeyd eləmək istəyirəm ki, Enaktus proqramı olsun və digər buna bənzər digər proqramlar olsun, istər startup hərəkatı olsun, istər Naxçıvan Dövlət Universitetinin texnologiya parkının yaradılması olsun, bunlar hamısı tələbələrin innovativ düşüncələrinin ortaya çıxarılmasına rəvac verir, elə deyilmi? Bunlar hamısı bir-birini tamamlayan proqramlardır və işlərdir. Əlbəttə, mən çıxışımın önündə qeyd etdiyim kimi bu layihədə əsas məqsəd iqtisadiyyatın inkişafında gənclərin potensialından daha səmərəli, daha güclü istifadə etməkdir. İstər Enaktus olsun, istər startup hərəkatı olsun və istərsə də qeyd etdiyimiz kimi dövlətimizin bizim universitetdə göstərdiyi diqqət və qayğı nəticəsində bildiyiniz kimi Naxçıvan Dövlət Universitetində texnologiyalar parkının yaradılması qərar alınmışdır. Və bütün bunlar son nəticədə yeni innovativ ideyaların inkişafı, bildiyimiz kimi artıq
21-ci əsrdə texnologiyalar əsridir, sənayedə inqilablar baş veribdir və gənclərin bura adaptasiyası və burada özlərini göstərmək qabiliyyətləridir. Bildiyiniz kimi bizim Universitet, Naxçıvan Dövlət Universiteti startup hərəkatında da çox aktiv iştirak edir. Belə ki, 2018-ci ildə Muxtar Respublikamızda təşkil olunan ideyadan biznesə, startup çərçivəsində məsələ bizim Naxçıvan Dövlət Universitetinin startup komandası Naxçıvan qalib olaraq Naxçıvanımızı ölkə çempionatına təmsil etdi. Və uğurla da təmsil edərək Azərbaycan üzrə 3-cü yerin sahibi oldu. Buna müvafiq olaraq da Bakutel sərgisində bildiyiniz kimi çox böyük, önəmli bir sərgidir. Orada öz layihələrini təqdim etdilər. Bundan əlavə olaraq 2019-cu ildə yenə Naxçıvanımızı ölkə miqyasına təmsil etmək üçün universitetimizin bir komandası da formalaşdı və ən son 2020-ci ildə Naxçıvan üzrə yenə bizim universitetin startup layihəsi Naxçıvan qalibi adını qazandı. Əslində, belə desə, görülən bu işlər bir-birinə bənzər proqramların inkişafına rəfaz verir. Əlbəttə. Yəni, burada son nəticədə əsas məqsəd gənclərin potensialından daha səmərəli istifadə etmək. Onlarda, dediyim kimi, liderlik, komanda komanda ilə işləmək, qərarların düzgün qəbul edilməsi, yeni innovativ ideyanın üzə çıxarılmasıdır. Əsas məqsəd gənclərin bu yeni ideyalara, yeni innovativ fikirlərə adaptasiya olunmasıdır. Ümumiyyəm, əlavəniz varsa buyura bilərsiniz bu haqda. Ümumiyyətlə, son dövrlərdə universitetimizdə innovasiyaların dəstəklənməsi, yeni startup layihələrinin işlənməsi mütəmadi hal almışdır. Bundan bağlı universitetimizdə mütəmadi olaraq startupla bağlı yeni tədbirlər təşkil olunur. Və bu yaxında universitetimizdə Muxtariska üzrə startup olimpiadası nəzərdə tutulmuşdur ki, Muxtariskanın digər universitetlərindən digər, yəni maraqlı olan şəxslərin də iştirakı ilə keçiləcək böyük bir mərasim olacaqdır ki, burada da yeni ideyalar, yeni innovasiyalar dəstəklənəcək və bunların qiymətləndirilməsi, onların reallaşdırılma mexanizmi, onların gələcək səmərəliyi haqqında əlavə məlumatlar veriləcəkdir. Çox sağ olun, mən sizə öz minnətdarlığımı bildirirəm. Verilişimizdə iştirak etdiniz, eyni zamanda İrəlidəki dövrdə sizin komandanıza uğurlar və nailiyyətlər arzulayıram. Belə hörmətli tamaşaçılar, Çağdaş Təhsil Verilişinin bu dəfəki sayında biz Naxçıvan Dövlət Universitetinin Enactus komandasının Enactus onlayn sahibkarlıq müsabiqəsində əldə etdiyi qalibiyyətdən danışdıq. Növbəti verilişlərimizdə görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.